İndiki mərhələdə işğaldan azad olunan ərazilərdən müxtəlif istiqamətlər üzrə işlər görülür. Minalardan təmizləmə prosesi gedir. Burada ən böyük çətinlik ondan ibarətdir ki, Ermənistan tərəfi bizə mina xəritələrini vermir, bundan imtina edir. Bunu Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində bildirib. Onlarda belə xəritənin olduğunu dəqiq bildiyini deyən ölkə başçısı vurğulayıb ki, xəritələri verməmək Ermənistanın növbəti hərbi cinayətidir. Müharibə başa çatandan sonra 100-dən çox ancaq mülki vətəndaş yaralanıb və həlak olub mina xəritələri verilmədiyi üçün. Və bu istiqamətdə işlər davam etdiriləcək, yeni avadanlıq alınır. Mina Təmizləmə Agentliyinin ştat vahidlərinin artırılması ilə bağlı sərəncam verilib və çalışacaq ki, maksimum bütün güclərimizi səfərbər edib mina təmizləmə işləri sürətlə geçsin. Eyni zamanda həm Türkiyədən, həm Rusiyadan bu sahədə köməklik göstərən hərbiçilər də bu işlərlə məşğuldurlar və Azərbaycan Müdafiə Nazirliyində mənim göstərişimlə bir neçə istehkamçı tabor yaradılıb ki, onlar da bu işlərdə fəal iştirak edirlər və ən böyük yəni sahəni məhz Müdafiə Nazirliyi bugünə qədər təmizləyib. Bununla paralel olaraq əsas infrastruktur layihələrinə start verildi. Bu haqda mən dəfələrlə Azərbaycan ictimaiyyətini məlumatlandırmışdım. Azad edilmiş ərazinin elektrik təchizatı hesab edirəm ki, bu ilin sonuna qədər başa çatacaq. Həm xətlər çəkilir, həm yeni yarımstansiyalar tikilir və Şuşa şəhəri indi tam elektrik enerjisi ilə təmin edilib və hal-hazırda Daşkəsəndən Kəlbəcərə yeni ötürücü xətlər inşa edilir. Bu da çox ağır bir işdir, çünki Murov dağlarından keçməlidir bu infrastruktur layihəsi. Orada da dağların hündürlüyü 3500 metrə çatır və hələ ki hava şəraiti o qədər də münasib deyil. Qarlar əriməyib. Yol infrastrukturunun deməli yaradılması ilə bağlı bütün istiqamətlər üzrə işlər gedir. İlk növbədə Füzuli-Şuşa yolu, Zəfər yolu, magistral yolumuz, eyni zamanda yaxın gələcəkdə Xoradi-Zəngilan avtomobil yolunun təməli qoyulacaq və Füzuli-Hadrut, Füzuli-Cəbrail avtomobil yollarının tikintisi, Bərdə-Ağdam, Göygöl, Toğanalı, Kəlbəcər yolunun tikintisi artıq başlamışdır. Və bununla paralel olaraq dəmir yolu infrastrukturu da yaradılmaqdadır. Bərdə-Ağdam və Xoradi-Zəngilan-Ağbənd və həmən bu yol Zəngəzur dəhlizinə gəlib çatacaq və artıq cədvəl üzrə işlər gedir.